Aprelin 13-də Bakıda və Abşeron yarımadasında əsasən yağmursuz hava şəraitinin üstünlük təşkil edəcəyi, lakin günün birinci yarısında bəzi yerlərdə qısa müddətli yağış yağacağı gözlənilir. Aprelin 13-ü və 14-də rayonlarda hava şəraitinin qeyri-sabit keçəcəyi, şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Bəzi şimal və qərb rayonlarında intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Bölgələrdə şərq küləyinin ayrı-ayrı yerlərdə ara-bir güclənəcəyi gözlənilir və gözlənilən yağışlarla əlaqədar Respublikanın daxili çaylarında, o cümlədən transsərhəd çay olan Kür, Araz, Qanıq çaylarında da sululuğun artımı gözlənilir. Və havanın temperaturu qeyd edim ki, mərkəzi Aran rayonlarında 19-24 dərəcə, dağlıq ərazilərdə isə 9-14 dərəcə isti gözlənilir. Bakıda və Abşeron yarımadasında aprelin 13-də hava şəraiti əsasən yağmursuz hava şəraiti üstünlük təşkil edəcək. Lakin günün birinci yarısında yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı gözlənilir. Səhər bəzi yerlərdə zəif duman. Aprelin 14-də də Bakıda və Abşeron yarımadasında bulutlu hava şəraiti üstünlük təşkil edəcək, ara-bir yağış yağacağı gözlənilir və artıq ayın 14-də axşama doğru yağış tədricən kəsiləcəkdir. Bakıda və Abşeron yarımadasında da şimal, qərb, şimal, şərq küləyi əsəcəkdir və havanın temperaturu gündüz saatlarında 14-19 dərəcə isti gözlənilir. Tibbi meteoroloji proqnoza gəlincə isə aprelin 13-də Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverişlidir.